Bismillahirrahmanirrahim. Aziz ve değerli tamaşaçılar, Kur'an severler, izleyicilerimiz, hoş gördük sizi. Her birinizi salamlayırıq. Büşra Kur'an evi verilişimiz efirdedir. Həmişə olduğu kimi güzel bir Kur'an qiraəti ilə verilişimizi başlayırıq. Değerli tamaşaçılar, ötən həftə verdiyimiz suala cavab verən, hamıdan qabaq cavab verən, doğru cavab verən şəxsi təqdim etmək istəyirəm sizə. Cəllova Səadət xanım Naxçıvan Muxtar Respublikasından bizim sualımıza cavab verib hamıdan öncə və qalibimiz olub. Biz Səadət xanımı təbrik edirik və ona can sağlığı arzulayırıq bizim verilişimizi izlədiyinə görə və iştirak etdiyinə görə bu yarışmada. Təşəkkür edirik və təbrik edirik. Əlbəttə, Səadət xanım gələ bilmədi Naxçıvandan bura. Təbii ki, bilirsiniz, çox uzun bir məsafədir. Qohumu gəlib ona verəcəyimiz hədiyəni götürəcək bizdən. Biz bütün Naxçıvan əhalisini, bütün Naxçıvan cəmaatını salamlayırıq buradan. Salamımızı göndəririk. Sevinirik ki, onlar da bizi izləyirlər. Dünyanın və ölkəmizin müxtəlif yerlərindən olduğu kimi Naxçıvandan da bizi izləyirlər. Başqa dostlar da var, bizə yazırlar ara sıra. Biz hər birini salamlayırıq. Ümumiyyətlə bizim verilişi izləyənlərin hər birini biz buradan salamlayırıq bir daha və təşəkkür edirik sizlərə. Və Səadət xanıma verəcəyimiz hədiyyə Parlaq İmzalar nəşriyyatındandır. Gözəl bizim nəşriyyat evi, Parlaq İmzalar nəşriyyat evindən və müəllifin adını desəm, təbii ki, artıq o kitab haqqında daha danışmağa, məlumat verməyə gərək qalmır. Şəhid Mürtəza Mütəhhəri, böyük dahi mütəfəkkir, Peyğəmbərlik anlayışı. Bax, belə bir kitabı var, bilənlər bilirlər. Bu da təzə çapdan çıxıb, çox mükəmməl, çox möhtəşəm bir kitabdır ki, bu bizim qalibimizə çatacaq. Və sizə də tövsiyə edərdim ki, artıq satışda var. Mağazalardan, kitab mağazalarından əldə edib oxuya bilərsiniz. Mən kitabın içindəkilərdən istərdim sizə məlumat verim. Peyğəmbərliyin ispat metodları, yəni peyğəmbərliyin haqqında, onların sübutu haqqında burada söhbət açılır, vəhiydən söhbət açılır, peyğəmbərlərə gələn vəhi haqqında. Sonra möcüzə nədir, möcüzə haqqında burada müzakirə gedir, bəhslər gedir. Daha sonra burada Qur'an-ı Kerimin möcüzə olması haqqında söhbətlər açılır. Qur'anın möcüzə olması haqqında, ruh barəsində olan nəzəriyyələr, ümumiyyətlə ruh haqqında söhbətlər açılır. Mən istərdim, kitabdan bir maraqlı bir məqam mənim diqqətimi çəkdi. Sizə də düşünürəm, maraqlı olacaq. Mən o qısa bir hissəni oxumaq istərdim sizə. Möcüzə sözünə irad olunub.
təbii ki, alimlər tərəfindən bunun belə bir iraddır. Bəziləri deyir ki, biz peyğəmbərlərin möcüzə göstərdiyini qəbul edirik və onlardan biri də Qurandır. Siz Quranın möcüzə olduğunu deyirsiniz. Çünki heç kəs onun bənzərini gətirə bilməyib. Hər halda elm, incəsənət və texnikanın bütün sahələrində bir nəfər ən zirvədə olur və heç kəs onun əsəri kimi əsər ərsəyə gətirə bilmir. İndi bu, həmin əsərin möcüzə olmasına dəlalət edirmi? Əslində, çox maraqlı bir sualdır, hər kəsi düşündürə biləcək bir sualdır. Biz iddia edirik ki, Quran-ı Kerim möcüzədir, onun bənzəri yoxdur, bənzərini heç kəs gətirə bilmir. Alimlərdən biri də şəhid doktor Mürtəzə Mütəhəriyə ünvanlayıb bu sualı ki, siz ki deyirsiniz, bunun bənzəri yoxdur. Amma biz tarixdə baxırıq, ümumiyyətlə, bəzi şeylər var ki, onların həqiqətən də bənzəri yoxdur. Onlara da möcüzə demək olarmı? Məsələn, burada gətirir ki, siz bütün şah əsərlər, məsələn, əbədi və texniki sahələrə aid şah əsərlər arasında başqalarının nə qədər çalışsalar da, bənzərini yarada bilmədikləri nümunələrə rast gələ bilərsiniz. Məsələn, deyirlər ki, Firdovsinin Şahnamə əsərini yazmasından 1000 il keçib və ondan sonra çoxları epik janrda ona bənzər əsər yazıb, yaratmaq istəyib, amma heç kəs onun kimi yaza bilməyib. Və yaxud burada misallar gətirir Hafizin qəzəlləri kimi, yəni Hafizin də qəzəlləri şedevirdir. İndiyə kimi heç kəs onun kimi qəzəl yaza bilməyib. Hafiz öz üslubunda, Sədi öz üslubunda, Mövlana da öz üslubunda misilsiz olublar. Biz bunları, məsələn, Mövlananın şeirini heç kəs onun kimi şeir yaza bilmədiyi üçün Quranın dediyi mənada möcüzə kimi təqdim edə bilərikmi? Belə bir sual, belə bir irad bildirilir. Xeyr. Hər halda insanlar arasında bir nəfər ən yüksək zirvədə olur. Məsələn, boyun uzunluğu baxımından insanlar arasında fərq var. Amma bir nəfər hamıdan daha uzundur. Həmçinin insanlar güc baxımından bir-birindən fərqlidir. Amma bir nəfər hamıdan daha güclüdür. Eləcə də insanlar arasında intellekt, zəka və düşüncə qabiliyyəti baxımından fərq var. Amma onların arasında biri hamıdan daha üstündür. Birinin ən yüksək zirvədə olması və başqalarının onun bənzərini etməkdə aciz qalması sizin meyarlarınızla möcüzə sayılır ya sayılmır. Bax, belə bir irad olunub. Çox yerində olan bir iraddır, hər kəsi, yenə deyirəm, bayaq dediyim kimi düşündürən bir iraddır ki, buna cavab verib doktor Şəhid Mürtəzə Mütəhəri çox gözəl bir cavab verib, mən bunu imkan tapdım, oxudum və həqiqətən də mən düşünürəm ki, bu haqda bir veriliş də hazırlayacaq növbəti buraxılışlarımızda. Tövsiyə edirəm hər birinizə bu kitabı əldə edib oxuyasız, məlumatınız çoxalsın, dini məlumatınız çoxalsın, sağlam bir məlumat əldə edəsiniz. Bu kitab haqqında qısa bir sujetimizi izləyək, daha sonra qonaq bölümündə görüşədik. Büşra Quran Evi verilişinin qalibinə dahi mütəfəkkir Şəhid Mürtəza Mütəhərrinin Peyğəmbərlik Anlayışı adlı kitabı hədiyə olunur. Kitab Mürtəza Mütəhərrinin Həkimlərin İslam Asosiasiyası tərəfindən Peyğəmbərlik mövzusunda təşkil edilmiş 14 yığıncaqdan ibarət seminarın mətn toplusudur. Həmin yığıncaqlarda Mürtəza Mütəhərri Peyğəmbərlik mövzusunu özünə məxsus şəkildə teoloq və ya filosofların müzakirə metodundan tam fərqli bir formatda irəli sürmüşdür. Mürtəza Mütəhərri çıxışlarını 4 istiqamətdə aparmış və adətən barələrində az danışılan vəhiy və möcüzə barədə geniş diskussiya açmışdı. Bu müzakirələr teizm seminarları kitabının davamıdır. Burada da Mürtəza Mütəhərri müxtəlif elm adamları ilə bir çox mühüm İslami anlayışlarla bağlı polemika açmışdı. Kitabda əsas müzakirə mövzusu olan peyğəmbərliyə ehtiyac məsələsi son dövrlər ölkəmizdə aktual olduğundan ümid edirik ki, bir çox şəxslər adı çəkilən mövzu ilə bağlı suallarına qismən də olsa cavab tapa biləcəklər. Doktor Mütəhərri həmçinin ilk baxışdan mistik və qeyri-elmi görünən möcüzə və vəhiy anlayışlarını müasir psixologiya və digər empirik elmlərlə əlaqələndirib izah etməyə çalışır. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم
الرحمن الرحيم إذ قال يوسف لأبيه يا أبت إني رأيت أحد عشر كوكبا يا أبت إني رأيت أحد عشر كوكبا والشمس والقمر رأيتهم لي ساجدين قال يا بني لا تقصص رؤياك على إخوتك فيكيدوا لك كيدا إن الشيطان للإنسان عدو مبين وكذلك يجتبيك رب ويعلمك من تأويل الأحاديث ويتم نعمته عليك وعلى كما أتمها على أبويك من قبل إبراهيم كما أتمها على أبويك من قبل إبراهيم أبويك من قبل إبراهيم وإسحاق إن ربك عليم حكيم لقد كان في يوسف وإخوته آيات للسائلين إذ قالوا ليوسف وأخوه أحب إلى أبينا منا ونحن عصبة إن
أبانا لفي ضلال مبين إذ قالوا ليوسف وأخوه أحب إلى أبينا منا ونحن عصبة إن أبانا لفي ضلال مبين صدق الله العلي Verilişimiz devam edir. Değerli qarimizin Kur'an qiraətindən sonra artık qonaq bölümümüz başlayır. Qonaqlarımı sizə təqdim etmək istəyirəm. İlahiyyatçı Hacı Sahib Məmmədov bizim bugünkü verilişimizin qonağıdır, ilahiyyatçı qonağıdır. Salamlayıram Hacı, sizi xoş gördük. Aleyküm salam, mən də sizi salamlayıram, bütün tamaşaçıları salamlayıram. Və bu verilişimizdə birinci dəfədə oluram. Bəli. Allah xeyir uğur eləsin inşallah. Çox sağ olun, minnətdaram. Hacı, bu yaxınlarda elə bizim Eşqin Şəhidi adlı verilişimizdə də söhbətləriniz olmuşdu, iştirak etdiniz və çox sayda insanlar tərəfindən biz mesaj aldıq, hətta zənglər də dayanmırdı. Təsəvvür edin ki, hər kəs təşəkkürünü bildirmək istəyir. Çox möhtəşəm əlbəttə söhbətlər idi. Digər qonaqlarımıza da əlbəttə onlara görə zənglər gəldi, təşəkkürlər gəldi. Amma biz də düşündük ki, elə sizi bizim Buşra Quran evində görməmişdik. Ona görə də düşündük ki, gələ siz gözəl söhbətlərinizdən təşəkkür edirəm. Bəli, Allah sizdən də razı olsun. Və qari qonağımızı sizə təqdim etmək istəyirəm. Gözəl nəfəsli, gözəl səsli Azərbaycanımızın gözəl qalilərindən olan Müslim Qəhrəmanov bizim verilişimizdədir. Salamlayıram sizi də. Aleyküm salam, biz də hər birinizi salamlayırıq. Bütün bizi izləyən tamaşaçılara salamlayırıq. Allah bizi və tamaşaçılarımızı hər zaman dünya və ahirət Quran və əhl-i beytdən ayrı salmasın. Allah hər bizə razı olsun. Allah razı olsun və yeri gəlmişkən biz də buradan Neftçala cəmaatını, belə deyək, orada yaşayan insanları, möminləri salamlayırıq. Çünki xəbərimiz var, orada nə qədər gözəl Quran oxuyanlar var, nə qədər bizi izləyənlər var, sayısız hesabsız. Təbii ki, izləyənlərimiz arasında qalibimiz də olub Neftçaladan. Bəli, həm də əlbəttə bəlkə də diqqət göstərə bilmirik, amma o diqqəti görürük, o qayğını görürük, buradan təşəkkür edirik səmimanə. Salamlarımızı göndəririk Neftçala cəmaatına və sizin o tələbələrin də intizarındayıq. Orada olan, məsələn, Quran qaliləri ki var. Gözləyirik ki, biz verilişimizdə onları da görəcəyik və biz sizinlə verilişdən əvvəl də danışdıq ki, yaxınlarda çox gözəl layihələr olacaq Quran sahəsində, gözəl işlər olacaq. Biz Buşra Quran evində işıqlandıracağıq. Elə bir ipucu verdi, inşallah sonra məlumat verərik. Bəli, Hacı, mən istərdim elə belə bir sual düşündüm ki, Quran-ı Kerim nəzərindən ən yaxşı iş, hansı iş hesab edilir? İstərdim elə buna cavab verəsiniz. Bəli, ümumiyyətlə Quran-ı Kerimin ayələrinə nəzər salanda görürük ki, Allah Taalanın elə insanı yaratmasından əsl məqsədin bu olduğunu söylüyor ki, biz insanı yarattık ki, gözəl əməl sahibi tanınsın, bilinsin. Hansı ki, Mülk Suresində buyurur, لِيَبْلُوَكُمْ اَيُّكُمْ اَحْسَنَ عَمَلًا Allah ölümü həyatı əvvəlki ayələrdə deyir, xəlq elədi. Bu yaradılışdan məqsəd bu idi ki, sizin hansı birinizin əməl cəhətdən gözəl olduğunu Allah Taala üzə çıxarsın və bilinsin. Gözəl əməl sahibi olmaq insanın yaradılışının hədəfidir, məqsədidir və şükür Allaha ki, gözəl əməllər, gözəl işlər, salih əməllər, hansı ki, Quran-ı Kerim əsasən bu ifadəyə çox yer verir, salih əməl ki, Quran-ı Kerimdə təkrarən bu ifadə
Amilus salihat. Bəli, amilus salihat, hansı ki imandan sonra elə bu ifadəni gətirir ki, müminlər və salih əməlli insanlar, salih əməl, o əmələ deyirlər ki, həqiqətən də həm Allah yanında, həm ağıl və məntiq yanında ləyaqəti var o əməlin. Yəni, o əməl məsləhətli əməldir, o əməl insanın dünya və ahirətinin saadətini təmin edən bir əməldir. Ümumiyyətlə, salih əmələ biz bir cəhətdən istəsək, tərif versək, elə qısa tərifi bu olar ki, salih əməl, yəni o əməl ki, həqiqətən də insana məsləhətli əməldir, çünki insan yaradılışın ən şərafətlisidir və ona layiq işlər olmalıdır, elə işlər görməlidir ki, onun səviyyəsinə yaraşsın və insan digər canlılardan, digər məxluqatlardan təbii ki, üstünlük baxımından seçilir və ona görə də onun əməlləri də, davranışları da, danışığı da ən üstün olmalıdır, ən gözəl nə varsa insan onu yerinə yetirməlidir. Bir də salih əməllərin nümunələri var. Məsələn, baxsaq Quran-ı Kərimə, salih əməl, məsələn, gözəl danışıq, salih əməl, məsələn, ibadət, hansı ki Allah onu vacib buyurur, salih əməl, oruç tutmaq, salih əməl, məsələn, kiməsə xidmət göstərmək, kiminsə qəlbini sevindirmək. Yəni, bu kimi salih əməllərin nümunələri çoxdur, ayə və hədislərdə də qeyd olunub və qeyd etdiyim kimi, Allah Teala məhz insanı yaradıb buna görə ki, insan salih əməlləri çoxalsın və salih əməl o əməldir ki, insanın dünyasına da, ahirətinə də fayda verir. Məsələn, bizim düşüncəmizdə ola bilər, biz hansısa bir əmələ gözəl əməl deyək, salih bir əməl deyək, amma ola bilər ki, Allah Teala onu salih əməl saymasın və yaxud da əksinə. Yəni, hətta Quran-ı Kərimdə də var ki, ola bilər siz bir şeyi çox istəyirsiniz, amma o əslində yaxşı deyil. Amma ola bilər ki, bir şeyədən nifrətiniz var, ikrahınız var, amma o əməl sizin üçün daha xeyirlidir, daha məsləhətlidir. Yəni, bu cür insan müraciət eləməlidir Quran-ı Kərimə, ayələrə və hədislərə gözəl əməlləri təyin etməlidir, ümumiyyətlə onun düsturun qaydasını bilməlidir. Və çalışmalıdır ki, gözəl əməllər eləsin, salih işlər görsün ki, həm dünyası gözəlləşsin, həm də ahirəti gözəlləşsin. Ümumiyyətlə, gözəl əməllərin nümunələrini biz sayanda, burada bir mətləbi də elə ayələrə əsasən əldə edirik ki, gözəl əməl bir var ki, zatən öz-özlüyündə gözəl əməl ki, yenə də təkrar edirəm, nümunələri çoxdur. Mümkündür insan o əməlin gözəlliyini daha da artıra. Bəzi işlər görə ki, o əməlin gözəlliyini daha da artıra və yaxud da elə işlər görə ki, o əməlin gözəlliyini itirə. Yəni, insanın özündən də çox şey asılıdır. İnsan gözəl əmələ daha da gözəllik qata bilər və yaxud da gözəl əməli dəyərdən sala da bilər. Məsələn, biri insanın niyyətidir. Əgər insan bir işi deyək ki, Allaha xatir eləyirsə, həqiqətən də insanlıq naminə, səmimi qəlbinə yerinə yetirirsə, yəni onun orada başqa umacağı yoxdursa, başqa məsələn bir qərəzindən və yaxud da düşmənciliyindən və yaxud da başqa o dünyəvi nəfsani maraqlara xidmət etmədən səmimanə bir gözəl işi görürsə, o əməl daha da dəyərli olur, daha da qiymətə minir. Çünki insanın niyyətindən çox şey asılıdır, yəni niyyətin əmələ birbaşa təsiri var. Amma ola bilər ki, insan o salih işi görsün, yaxşı işi görsün ki, öz-özlüyündə mahiyyət etibarilə doğrudan məsləhətli bir işdir. Amma insanın niyyəti həmin əməli xarab eləsin, dəyərdən salsın, gözəlliyin itirsin əməl nəticədə. Məsələn, bir insan digərinə əl tutursa, bu gözəl əməldir zatən. Amma ki, onu əgər bu niyyətlə yerinə yetirirsə ki, səhər bunun boynuna minnət qoysun və yaxud da səhər bundan nəsə bir şey tutsun. Cəmaat bilsin ki, bəli, cəmaat bilsin, özün reklam eləsin, şöhrətə xatir filana. Bax, bu cür o əməl artıq dəyərdən düşür və nəticədə o mahiyyət etibarı ilə gözəl əməl sayılsa da, amma əslində savabsız və əcirsiz bir əmələ çevrilir. Hətta bəzən, məsələn, insan onu açıb desə, minnət qoysa, bəzən də keçir günaha. Yəni, niyyətin çox böyük önəmi var əməlin daha da gözəl olub-olmamasında.
Ona görə də insan gərək gözəl əməli gözəl niyyətlə yerinə yetirə ki, əməl daha gözəl ola. Yəni niyyət əgər gözəl olmasa, əməl dəyərdən düşər. Və məsələn, çox saymaq olar bunlardan. Məsələn, insan gözəl əməli gizlin yerinə yetirsə yaxşıdır. Yəni onu aşkar eləməyə, aşkarcasını yerinə yetirməyə. Yəni gizlində əlbəttə hədislər də var ki, vacib əməlləri aşkarda yerinə yetirir. Məsələn, namaz vacibdir deyir, məsciddə qılın, cəmaatlə qılın. Yəni bunu aşkarcasına yerinə yetirir. Amma elə əməllər var ki, müstəhəbbidir. Hədislərdə də var ki, müstəhəbləri çalışın gizlincə eləyin ki, deməli onun gözəlliyi daha da çox olsun. Yəni burada əməlin həm niyyəti, həm də ki, əməlin aşkar və yaxud da gizlində olub-olmaması da önəmli məsələlərdəndir ki, ayələrdə də kifayət qədər nümunələri var ki, məsələn, deyir Allah yolunda gizlin və aşkar infaq eləyənlər, gecə və gündüz infaq eləyənlər. Bəli, yəni bunlar hamısı gözəl əməllərdir. Sadəcə Allah Taala onun düsturun da qaydasını da buyurur ki, bunu necə eləsəz daha da gözəl olar. Məsələn, Əli əleyhissalamın rükû halında zəkat verməsi, üzüyünü verməsi, bunun barəsində ayə gəldi. Amma ki, Həzrəti Əli əleyhissalamın burada üzüyünün elə bir də maddi dəyəri yox idi, elə bir güclü məsələn qiymətə malik deyildi, amma Həzrət xalis niyyətlə bunu yerinə yetirdiyinə görə Allah Taala onların barəsində ayə göndərir. Və yaxud da İnsan surəsində, Həl Əta surəsindəki Əli əleyhissalam, xanım Zəhra, Həzrəti İmam Həsən, İmam Hüseyn əleyhissalam, bunlar hamısı öz iftar süfrələrini üçün arduzulu olaraq fəqirə, sailə, qapıya gələn o miskinə verirlər. Məqsəd nədir? Özləri də deyir, innama nut'imukum livəcihillah. Biz bunu sırf Allah eşqi ilə Allaha xatir etmişik. Biz burada bir təşəkkür ummuruq, biz burada bir mükafat ummuruq. O bizə çox sağ ol desə də sağ olsun, deməsə də sağ olsun. Biz sırf bu işi Allaha xatir görürük. Yəni burada baxırsan ki, gözəl işdir. Yəni yetimə çörək vermək, miskinə təam vermək çox gözəl bir işdir. Amma bunu Allaha xatir eləyəndə və gizli eləyəndə onu Allah daha da böyüdür. Hətta hədislərdə var ki, Allah onu aşkar. Siz çalışmayın ki, gördüyünüz işi özünüz aşkara çıxartasınız. Kiməsə bildirəsiniz, Allah özü bildirəcək. Allah özü aşkar eləyəcək. Görürsünüz, məsələn, o vaxtı nə reklam var idi, nə yazan var idi, nə pozan var. Amma o dövrün insanlarının gördüyü gizlində balaca bir iş, indi görürsən, bugün dillər əzbəri olub. Nədəndir bu? Yəni, Allah Taala heç vaxtı qoymaz ki, gizlində ona xatir olunan iş itib batsın və yaxud da ən azından tarixin o səhifələrində quru şəkildə qalsın. O cəmaatın dillər əzbəri olacaq, hətta insanların qəlbini o keçəcək, yəni insanların qəlbinə təsir eləyəcək. Bir var ki, məsələn, gözəl bir əməl sahibinin onun şəxsiyyəti, adı, həyatı dillər əzbəri olsun. Bir də var, milyonlarla insanın ürəyinin sevgisinə çevrilsin. Bəli. Yəni milyonlarla insanın məhbubu olsun, məşuqu olsun həmin o insan ki, nümunələrin də tarixdə kifayət qədər yəni görmək olar. Təəssüf ki, bəli, cəmiyyətimizdə o ürək ağrıdan hallardan biri odur ki, edilən yaxşılıqlar üzə vurulur və yaxud da kiməsə bildirilir. Minnət qoyulur. Hətta bəzən olur ki, görürük də, şəxsin özünə minnət qoymur, sərki vermir, indi bu sözdə. Demir ki, mən sənə yaxşılıyam. Amma başqa yerdə deyir və onun qulağına çatır. O da bəli, çox narahat olur. Bəli, bəli. Buradan da heç bir savab əldə etmək mümkün deyil. Bəli, bəli. Hətta ayədə var, deməli, qavlun mə'rufun və məğfirə xeyrun min sədəqətin yətbəuha əzən. Deyir, xoş söz və yaxud da bağışlamaq sədəqə verməkdən, yəni o sədəqə ki, sonradan əziyyət verəcəksən, minnət qoyacaqsan, ondan daha yaxşıdır. Məsələn, birinə sən kömək eləyirsən, sonradan ona minnət qoyursan. Əgər o kömək eləməsəydin, onu xoş sözlə yola salsaydın, bu daha yaxşıdır, daha xeyirli idi ki, sonra minnətli sədəqədən. Yəni, xoş söz minnətli sədəqədən, köməkdən daha xeyirlidir. Yəni, bu mənada insan gərək gözəl işi belə deyək, görəndə onun qaydalarına, məsələn, adabul əmal deyilən bir mövzu var. Yəni, əməlin ədəbi, yəni əməlin özünün qaydası var ki, onu nə cür yerinə yetirməlisən, hardan başlamalısan, necə başlamalısan, nə cür davam elətdirib, harda qutarmalısan. Yəni, bunların hamısı hər bir əməlin özünün ədəb qaydaları var ki, yəni insan onlara riayət eləsə, o əməli o çərçivədə yerinə yetirsə, əlbəttə ki,
əməl daha da gözəl olar. Məsələn, Quran-ı Kərimdə var, deyir ki, hər kəs bir əməl eləsə, savablı iş görsə, Allah ona 10 bərabər verər. Yəni, bu həm də ona görədir ki, yəni insan o əməli, o dediyimiz çərçivədə yerinə yetirəndə Allah onu əməli daha da dəyərli eləyir. Məsələn, bir nümunəsini də qeyd edeyim. Məsələn, xeyirli bir əməl fərq eləməz. Yenə də qeyd edirəm, nümunələri çoxdur. İnsan onu yerinə yetirəndə gərək tələsə. Tələsə. Bizdə belə bir ifadə var. Deyirlər ki, bugünün işin sabaha qoymaq olmaz. O elə bu mənada çox yaxşı bir cümlədir, ifadədir ki, həqiqətən də əgər bugün sənin qabağına gözəl bir iş çıxıbsa, onu həmən yerinə yetir. Sabaha saxlama ki, insanın başına min bir cür müsibət gələ bilər və müvəffəq ola bilməz həmin əməli yerinə yetirsin. Hətta Həzrət Peyğəmbər buyurur ki, əməllərin ən gözəli odur ki, o gözəl əməli acilən yerinə yetirəsən, yəni tez bir zaman onu yerinə yetirəsən. Çünki insan ola bilər ki, şeytan onu sonradan həmin əmələ qarşı onu fikrindən döndərə. Bəli, soyuda bilər həmin əmələ qarşı, yəni uzaq sala bilər. Ona görə də insan gərək əgər bir xeyirli işə qərar verdisə, Peyğəmbər buyurur ki, elə həmən onu yerinə yetirsin. Çünki otursa, şeytan öz üçün görəcək. Hətta hədislərdə var ki, İmam Sadıq ə.s. buyurur ki, fəl yubadir, əgər bir şeyə qərar vermişsənsə, gözəl bir əmələ. Fəl yubadir, gərək onu tez həyata keçirəsən. Soruşdular ki, ağa, niyə görə tez? Deyir ki, çünki həmin vaxt insanın sağ və sol tərəfində 2 dənə şeytan hazır olur ki, səni o niyyətindən, qərarından daşındırsın. Ona görə də gərək tez yerinə yetirəsən, gec yerinə yetirsən. Artıq mümkündür ki, ola bilər, çox fikirləşəsən, onun əcri birincidən daha, məsələn, az olar. Bəli, ona görə də insan gərək bunların hamısına diqqət yetirə. İndi inşallah verilişdə yenə də düşdüyücən onların qaydalarından. Bəli, mən sizə təşəkkür edirəm, çox gözəl nöqtələrə toxundunuz və verilişin bu hissəsində mən Müslim müəllimdən də xahiş edərdim ki, Tövbə surəsinin əvvəlindən Quran-ı Kerimin 187-ci səhifəsindən bizim üçün oxusun və sizdən də xahiş edəcək ki, o həmin oxuduğu ayələrin möhtəvasının ümumiyyətlə bir təfsirinə baxaq. Mən elə düşünürəm ki, mütəmadi olaraq hər verişimizdə bunu etmək lazımdır, dəyərli ilahiyyatlarla. Bəli, oxunsun tərtil formasında, oxunsun və o ayələrin anlamı, qısa da olsa təfsiri, möhtəvası deyilsin, insanlarımız Quranla ünsiyyət tapsınlar. Buyurun, Müslüm əlim. أعوذ بالله من الشيطان الرجيم براءة من الله ورسوله إلى الذين عاهدتم من المشركين فسيحوا في الأرض أربعة أشهر واعلموا أنكم غير معجز الله وأن الله مخزي الكافرين وأذان من الله ورسوله إلى الناس يوم الحج الأكبر أن الله بريء من المشركين ورسوله فإن تبتم فهو خير لكم وَإِن تَوَلَّيْتُمْ فَاعْلَمُوا أَنَّكُمْ غَيْرُ مُعْجِزِ اللَّهِ وَبَشِّرِ الَّذِينَ كَفَرُوا بِعَذَابٍ أَلِيمٍ إِلَّا الَّذِينَ عَاهَدتُّم مِّنَ الْمُشْرِكِينَ ثُمَّ لَمْ يَنقُصُوكُمْ شَيْئًا وَلَمْ يُظَاهِرُوا عَلَيْكُمْ أَحَدًا فَأَتِمُّوا إِلَيْهِمْ عَهْدَهُمْ إِلَى مُدَّتِهِمْ إِنَّ اللَّهَ يُحِبُّ الْمُتَّقِينَ
المتقين فإذا انسلخ الأشهر الحرم فاقتلوا المشركين حيث وجدتموهم وخذوهم واحصروهم واقعدوا لهم كل مرصد فإن تابوا وأقاموا الصلاة وآتوا الزكاة فخلوا سبيلهم إن الله غفور رحيم وإن أحد من المشركين استجارك فأجره حتى يسمع كلام الله ثم أبلغه مأمنه ذلك بأنهم قوم لا يعلمون صدق الله العلي العظيم Teşekkür ederim. Allah razı olsun. Hacı buyurun size işide. Bəli, bu sure Tövbe suresidir. Bunun bir adı Bəraət suresidir. Bəraət yani uzaq olmaq, ki Bismillahsız başlayan bir suredir. Çünkü burada Allah Teala özünün ve Peygamberinin müşriklerden, bütperestlerden uzaq olduğunu elan edir Mekke'de. Ve bu surenin nazil olma tarihçesine bakanda görürük ki, deməli, Məkkə fətholunandan sonra ki, Peyğəmbər artıq o İslam hakimiyyətini qurur və bütün gücləri, bütün qüdrətləri zərərsizləşdirir və İslamın gücün qüdrətini öz yerinə qaytarır. Peyğəmbərin bu Məkkənin fəthindən sonra, bir il keçəndən sonra 9-cu hicrət ilində, yəni Məkkənin fəthi 8-ci hicri ilində olmuşdu, amma 9-cu hicri ilində bu surə nazil oldu. Hətta yazırlar Təbuk müharibəsindən, bunun bir hissəsi Təbuk müharibəsindən qabaq, bir hissəsi Təbuk müharibəsinin ərəfəsində, bir hissəsi də müharibədən sonra. Yəni Peyğəmbərin demək olar ki, ömrünün axırlarında nazil olan surələrdən biridir. Hətta axırıncı surə də deyirlər ki, bu surədən sonra daha bir surə nazil olmadı. Əlbəttə bəzi ayələr nazil oldu. Hər halda, yəni Peyğəmbərin dövrünün sonlarına təsadüf edən bir surədir və elə onun qardaş oxudu, onun ayələrindən də görsənir ki, Bəraətun minallah, Allahın müşriklərdən, Peyğəmbərin müşriklərdən uzaq olması. Peyğəmbərimizin deməli, həyatına baxanda ki, 23 il Peyğəmbərliyə deyib, bu dönəmdə Peyğəmbərin bir çox tayfalarla, qəbilələrlə, hətta müşrik olsun və yaxud da əhli kitab olsun, yəhudi və xristiyanlar, deməli, sazişləri olur, müqavilələri olur, əhdi peymanları olur və bu əhdi peymana bəziləri riayət edib, bəziləri bu əhdi peymanı sındırıblar, məsələn, münafiq kimi insanlar. Peyğəmbərin, deməli, müşriklərlə də əhdi peymanı olur. Məsələn, yəhudilərlə, xristiyanlarla əgər Peyğəmbər əhd-i peyman bağlamışdısa da, yəni burada İslamın Peyğəmbər mənfəətin fikirləşərək bu addımı atırdı, yəni bəzi hallarda müharibəyə getmirdi, onlarla bir sülh müqaviləsi bağlayırdı və yaxud da bir başqa sahələrdə əhd-i peyman bağlayırdılar. Deməli, Peyğəmbər o əhd-i peyman bağladığı insanların bir çoxunu tarix yazır ki, Mədinədən uzaqlaşdırdı və zərərsizləşdirdi, çünki onlar əhd-i peymanları sındırırdılar. Amma artıq ki, İslam öz gücünü göstərdi, Məkkəni fəth elədi, Peyğəmbər İslam hakimiyyətini qurdu. Artıq, çünki İslamın elə əvvəldən məqsədi bu idi ki, bu bütpərəstliyi, Allaha şirk qoşmaq, bu təsdaiş eləmək yer üzündən silinsin və bütün evlərdə La ilahe illallah səsi ucalsın. Əvvəldə İslamın proqramın, əsas proqramı bu idi. Amma buna, bu məqsədə tədricən nail olmaq. Ona görə də bu proses əsnasında Peyğəmbər bəzən müşriklərlə də əhd-i peyman bağlayırdı. Hər halda artıq Peyğəmbər Məkkəni fəth eləyib, öz gücün qüdrətini bütün hamıya göstərib və bütün tayfalar, bütün qəbilələr, hamısı artıq ümidlərin kəsiblər ki, day biz, bizim proqramımız yavaş-yavaş səhnədən uzaqlaşdı, artıq İslam hakimiyyəti, Peyğəmbər. Ona görə də
bu peyğəmbərin son dövr ömrünün sonlarında bu ayə nazil oldu. Bu ayələr nazil oldu və Əli əleyhissalama peyğəmbər bu ayələri verdi, Mədinədə nazil olubdu. Və buyurdu ki, ya Əli, sən get həc mövsümündəki həmin ilə qədər müsəlman, qeyri-müsəlman, hətta bütpərəst və müşrik gəlib orada təvaf edirdilər Kəbəni. Və get bu ayələri orada oxu. Və əlavə olaraq 3-4 dənə də peyğəmbər orada söz tapşırır, məsələ tapşırır Əli əleyhissalama ki, bunları da Allahın və mənim dilimdən Məkkə cəmaatına və bütpərəstlərə çatdır. Ki bundan sonra müşriklərlə olan əhd-i peymanımız ləğv olur və müşriklərin haqqı yoxdur növbəti ildən Kəbə evinə daxil olsunlar, həc mərasimində iştirak eləsinlər və bir də onların adətlərində var idi ki, müşriklərin bəzən paltarsız, lüt halında təvaf edərdilər və bu qaydada götürüləcək. Və Əli əleyhissalam gedir Məkkədə Qurban bayramı günü bunu oxuyur, həmin bu ayələri. Və o 3-4 dənə məsələni də onların qulağına çatdırır və buyurur ki, bundan sonra hər kəs bu deyilənlərə riayət eləsə, onlara da 4 ay, elə ərbəətə əşhur kəlməsi gəldi orada ki, 4 ay vaxt verilir. 4 ay fikir, yəni bu da dinimizin bir üstün cəhətidir ya, yəni müşriki birdən-birə öldürür, ona fürsət verir düşünməyə, təhqiqat aparmağa və kifayət qədər də vaxtdır, 4 ay az vaxt da deyil. Və 4 ay Quran ayələrində buyurulur ki, vaxt verilir, möhlət verilir. Öz xoşluğu ilə, bəli, öz seçimi ilə, öz bəsirətlə. Onlar İslamı qəbul eləsinlər. Və elə qəbul eləməməyə də bir əsasları olmayacaq. Yəni bu cür gözəl dini kim elə fikirləşsə, o dəqiqə qəbul eləyəcək. Yəni dində, belə deyək, gözəllik o qədər çoxdur ki, İnsan hansı birini, məsələn, yerinə yetirsə, əməl eləsə, elə o kifayət eləyər ona ki, İslamı qəbul eləsin. Ona görə də 4 ay vaxt verilir onlara və 4 aydan sonra, əgər deyir, kimsə qəbul eləməsə, o ya öldürüləcək, indi şəraitindən asılı olaraq, ya öldürüləcək, ya əsir götürüləcək və yaxud da mühasirə, onu bir iqtisadi və yaxud da siyasi bütün onun həyatını mühasirə eləyəcək. Yəni, onun bütün əlaqələri kəsiləcək. Ona görə də bu müşriklər üçün belə deyək, bir mühüm bir xəbərdarlıq idi, mühüm bir elamiyyə idi ki, Əli əleyhissalam Qurban bayramı günü Məkkədə bunu cəmaatın qulağına çatdırıb, özü də orada bir ifadə var ki, Həccil Əkbər, ən böyük həc. O ən böyük həcci də alimlər ona görə deyir ki, çünki orada bütpərəstlər də var idi. Və ondan sonraki növbəti illərdən başlayaraq da bütpərəst müşrik, çünki əhd-i peymanda bu idi ki, da girilməyəcək müşrik. Və 4 aydan sonra və axırda gəlir həmin o səhifənin axırıncı ayələrində ki, وَاِنْ اَحَدٌ مِنَ الْمُشْرِكِينَ اِسْتَجَارَكَ Ya Peyğəmbər, əgər müşriklərdən kimsə bu 4 ay ərzində və yaxud da 4 aydan sonra kimsə gəlsə sənə pənah gətirsə, sən ona pənah ver. Və qoy o Allahın kəlamını eşitsin və hidayət olsun ki, Allah bağışlayandır və mehribandır. Bax, yəni bu ayələrin demək olar ki, məzmunu bundan ibarət. Bəli, çox gözəl. Bayaq qeyd etdiniz bir məsələni. Mən istərdim bir qısa da olsa onun üstündə dayanaq. Çünki çox iradlar görürük, eşidirik bu məsələ ilə bağlı. Məsələn, orada dediniz ki, 4 ay möhlət verilir və ondan sonra artıq öldürülür və yaxud əsir götürülür. İndi buna hansısa bir inancı olmayan şəxslər etiraz edə bilərlər. Yəni, mən təxmin edirəm ki, bəli, bu bəs İslam mehribanlıq dinidir, sülh dinidir, niyə onları sonradan öldürür? Mən istərdim o məsələyə toxunasınız ki, o artıq məcbur qalmışlar, nə qədər müharibə etmələr bunlarla. Bir də ki, Peyğəmbər orada kitab əhli ilə, yəni bütpərəst elə bir insandır ki, onun belə deyək, məzhəbi yoxdur, onun bir inancı yoxdur, yəni dini yoxdur, o yəhudi kimi deyil, xristiyan kimi deyil, çünki onların kitabları var, amma bunun bir kitabı da yoxdur, yəni bütpərəst ona görə Həm də bunlar daim müharibə edirdilər. Bəli, daim müharibə edirdilər, bunlar bir fürsət gözləyirdilər ki, Baxmayaraq, müsəlmanlar, Peyğəmbər bunların əhd-i peyman bağlamışdı. Amma gözləyirdilər ki, bir fürsət tapan kimi əhd-i peymana da etina eləməyəcəkdilər. Onların sadəcə nəyəsə görə əhd-i peymana sadiq qalırdılar. Amma onlarda bu xüsusiyyət də yox idi ki,
vəfadar olsunlar öz əhd-i peymanlarına. Çünki onların belə deyək, pərdə arxası niyyətlərində bu var idi ki, İslamın kökün kəssinlər. İslama, çünki İslam onların mütlərinə qarşı çıxırdı. Onların mütpərəstliyinə qarşı çıxırdı. Ona görə də sonda, yəni bir zaman gəlməlidir ki, axır bunun sonu olmalıdır ki, mütpərəstlə mübarizə aparmaq lazımdır. Və bunun mütpərəstliyinə qarşı çıxıb mütpərəstliyini silmək lazımdır. Ona görə də burada 4 ay vaxtın verilməsi də dinimiz nə qədər sərt davranırsa, yəni bu ayələrin möhtəvasına, məzmununa baxanda həm sərtlik var, doğru. Eyni zamanda da sərtliyi qədər də mülayimlik var. Çünki orada Allah bağışlayandır, Allah mehribandır, ya Peyğəmbər sənin yanına gəlsələr. Hətta orada tarixdə var, deyir Əli əleyhissalam onu oxuyanda, bir nəfər bütpərəst qalxır ayağa, deyir ki, ya Əli, birdən bizim Peyğəmbərlə bir sözümüz olsa, bir ondan görüşüb bir məsələ haqqında müzakirə eləmək istəsək, neyniyək, aman var bizə. Dab 4 aydan sonra həmin bu ayəni oxuyur Əli əleyhissalam orada ki, وَاِنْ أَحَدٌ مِنَ الْمُشْرِكِينَ اسْتَجَارَكَ فَأَجِرْهُ. Allah özü buyurub ki, əgər müşriklərdən biri gəlsə Peyğəmbərin yanına, ya Peyğəmbər ona aman ver, baxmayaraq ki, 4 ay keçib. Amma çünki bu gəlir həqiqətən də ayrılıb öz tərəfdaşlarından gəlib. Yəni bu ayələrin möhtəvasına baxanda sərtlik olan qədər mülayimlik də var. Sanki Allah Taala mülayimliklə sərtliyi burada balanslaşdırıb. Bən. Hə. Ki, yəni insanlar həmin o dediyiniz o sual insanların zehninə gəlməsin ki, din burada sərtliyə meylliliyi çox elədi. Ya və yaxud da elə başdan ayağa sərtlikdən danışdı burada. Amma xeyr, elə deyil. Burada yəni onlara 4 ayın verilməsi və sonda bunun bir sonu gəlib çatmalı idi nəcürsə və orada da ki, əgər deyir tutun, öldürün və yaxud da mühasirəyə salın, orada da mərhələ-mərhələdir məsələlər. Yəni belə deyil ki, elə harda tutdun öldürməlisən. Xeyr, bəlkə o aman istədi səndən, aman verməlisən mütləq. Və yaxud da onun yerinə baxmaq lazımdır. Ola bilər ki, səni o öldürmək yox, onu əsir tutmaq lazımdır, onu mühasirəyə salmaq, ondan əlaqələri kəsmək lazımdır ki, burada da sonda öldürmək lap axırıncı variantdır ki, əgər bu həqiqətən də gedib başqa yerdə bir plan quracaqsa İslamın əleyhinə, bu olmamalıdır. Yəni İslam burada rahat öz belə deyək, məntiqli şəkildə, eyni zamanda da mehriban formasında, səmimi formasında öz belə deyək, elanın çatdırır cəmaata. Ki, cəmaat da başqa cür fikirləşməsinlər. Və yenə də təkrar edirəm, orada elə 4 ay vaxtın verilməsi özü elə bəs eləyir. Yəni ki, insanın zehninə başqa suallar gəlməsin və yaxud da başqa iradlar tutmasın həmin bu ayələrə və bu ayələrin məzmununa. Amma siz özünüz də şahidisiniz ki, dəfələrlə tuturlar, yəni bəli, düşünmürlər, biraz bəli, təfəkkür lazımdır. Bəli, əlbəttə, bizim dinimizdə təvəlla varsa, təbərra da var. Yəni, nə qədər dost tutmaq varsa, o qədər də düşmən tutmaq var. Biz düşmənimizi dost tuta bilmərik ki. Bugün, məsələn, kiminsə haqqı qəsb olunur, kiminsə torpağı qəsb olunur. Biz onu özümüzə dost tuta bilmərik. İnni silmun limən saləməkum. Bəli, və harbun limən haraməkum. Biz, yəni, dostuq. Bizlə, Allahla, Allahın dini ilə dost olanlarla və düşmənik o kəslərlə ki, Peyğəmbərlə açıq-aşkara, haqla, ədalətlə, torpaqla, belə deyək, ədavət göstərənlərə. Biz onlara dostluğu eləyə bilmərik. Və yaxud da Quranın Fəth surəsinin axırıncı ayələrində var ki, Peyğəmbər ümmətinin, müsəlmanların sifətlərini sayır ki, Peyğəmbər Allahın elçisidir, ona iman gətirənlər əşiddau aləl kuffar və rühəmau bəynə. Öz aralarında mehribandılar, mərhəmət sahibidirlər, amma şiddətlidirlər, sərtdirlər kafirlərə qarşı. Hansı kafirlərə qarşı? Burada da söhbət kafirlərdən gedir, yəni bütpərəstlərdən gedir. Yenə də təkrar edirəm ki, əhli kitabın dini var, kitabı var. Yəni o ən azından Peyğəmbərə inanır, Musa Peyğəmbərə inanır, biri İsa Peyğəmbərə inanır. Bəli, hansısa Peyğəmbərə inanır. Amma bütpərəstin inandığı bir kitab yoxdur, inandığı bir Peyğəmbər yoxdur. O saxta tanrısına inanır, o inanc da batildir. Ona görə də bu Peyğəmbərin məsələn, Bəni Qureyzə adlı qəbilə ilə, məsələn, Yahudili olublar. Yəni. Bəni Nəzir tarixdə var ki, Yahudi olublar, yəni əhli kitab olublar. Onlarla peymanı var.
Amma bu ayrı ayə onların barəsində deyil. Və bu ayələrdən sonraki ayələrə baxanda görür, əhli kitabdan danışır. Artıq müşriklərlə söhbəti qutarır, əhli kitabdan danışır və Peyğəmbər ölənə qədər də əhli kitabla bağladığı əhd-i peymana sadiq qalır və heç vaxtı Peyğəmbər deməyib ki, mən o əhd-i peymanı sındırıram, pozuram. Amma müşriklərlə əhd-i peyman bağlamışdısa, sonda Peyğəmbər gəlir, deyir ki, mən bu peymanı sındırıram sizlə. Məsələn, müşriklərdən hansısa biri Peyğəmbərə irad tutsa ki, sən öz dinində əgər əhd-i peymana vəfanı təbliğ edirsənsə, niyə bizlə olan əhd-i peymanı sındırırsan? Peyğəmbərin ona rahat cavabı var. Mən əhd-i peyman bağlamışdım o zaman ki, mən məcbur qalmışdım buna. İslamın məsləhətinə görə, çünki güc sizin tərəfinizdə idi. İndi ki güc keçib mənim tərəfimə, mən niyə əhd-i peymana sadiq qalım ki? Bəli. Mən rahat, mən sənə öz proqramımı elan edirəm, 4 ay vaxt verirəm sənə. Get düşün, daşın. Ya buralardan uzaqlaş, ya da ki buralardasansa, belə deyək, Allahın və Peyğəmbərin dininə iman gətir. Və iman gətirməməyvə də heç bir əsas yoxdur. Adın nə qoyub iman gətirməyəcəksən sən? Ona görə də bu müşriklik və bütpərəstlik elə bir yoldur ki, bu yola Peyğəmbər vaxtı ilə, məsələn, 5 il, 6 il ondan qabaq, əgər bununla sazişə giribsə bu bütpərəstlə, bu və yaxud da müşrik bir qəbilə ilə, tayfa ilə, ona sazişə giribsə Peyğəmbər məcbur qalıb. Ondan sülh edib və yaxud da əhd-i peyman bağlayıb. Tüm bilib ki, güc onun tərəfindədir. Amma indi ki, Məkkə fəth olunub, Peyğəmbər İslam hakimiyyətini qurub və proqramda da bu var ki, İslam hakimiyyətində artıq bütpərəst olmamalıdır. Eybi yox, əhli kitab olursa olsun, onlarla nə qədər ayələr var. Amma söhbət bütpərəstlikdən gedirsə, bu necə çirkin bir işdir. Və bu çirkin bir iş mənim belə deyək, qurduğum hakimiyyətdə ola bilməz. Və mən əgər bunun tərəfdarı ilə vaxtı ilə əhd-i peyman bağlamışdımsa da buna məcbur qalmışdım. Çünki güc mənim tərəfimdə deyil. Amma indi ki güc mənim tərəfimə gəlib yetişib və mən niyə buna əhd-i peymana sadiq qalıram? Əgər Peyğəmbər burada o 4 ay vaxtı verməsəydi, elam eləməsəydi, bunlara bildirməsəydi və durub bunları öldürsəydi, tutsaydı, onda siz deyən, belə deyək, iradın yeri var idi ki, Peyğəmbər heç nəyi xəbərdar eləmir. Özdə görün, harada xəbərdar eləyir, ha? Məkkədə. Yəvməl həccil əkbər. O böyük həc günündə ki, bütün müşriklər, müsəlmanlar hamısı orada bir yerdə cəm olur. Və Qurban bayramı günü. Deyirlər, bu da 4 ay çəkdi. 4 aydan sonra artıq, belə deyək, o əhd-i peyman aradan gelir. Və Peyğəmbər buyurur ki, mənim sizlə olan əhd-i peymanım ləğv olur və mən buna əməl eləməyəcəm. Sizə də bəri başdan deyirəm, işinizi bilin. Peyğəmbərin yəni burada addımı sırf aşkar bir addımdır. Quranın bu ayələri yenə də təkrar edirəm. Orada onun məzmununda bir tövbə var, onun məzmununda bir mehribancılıq var. O sərtliyi də Allah Taala bir mehribancılıq, səmimiyyət fonunda insanlara çatdırır ki, insanlar başqa cür düşünməsin. Çox mükəmməl. Mən artıq tamaşaçıların diqqətinə çatdırım ki, bir neçə dəqiqədən sonra sualı səsləndirəcəm. Ona qədər bir siz danışdıqca bir nəzərimə bir məsələ gəldi. İndi münasibət bildirərsiniz, qısa da olsa, ürəyiniz istəsə. Baxın, Həzrəti Peyğəmbərimiz ömrü boyu bu müşriklərlə mübarizə apardı. Bəli, müşriklərlə mübarizə apardı. Bəzilə irad edirlər ki, İmam Əli ancaq belə deyək də, xristiyanlarla, yahudilərlə, bütpərəstlərlə müharibə etməyib, ancaq müsəlmanlarla mübarizə edir. Bunu bəzən imama qarşı bir irad kimi də səsləndirənlər olub, tarixdə də olub belə bir şeylər. Amma burada nəzərə çarpan budur ki, Peyğəmbərimiz öz zamanında bütpərəstliklə, bütlərlə, bütpərəstliklə, müşriklərlə mübarizə apardı. İmam Əleyhisselam sonradan o həmin bütpərəstlər gəldilər, İslam, belə deyək ki, İslama büründülər saxta olaraq. Bəli, bəli. Əl-Əl-Əsəlam onlara qarşı mübarizə aparırdı. Yəni, mən oxuduğum, mənim təhliliyim, mənim qənaət... O cür müsəlmanlara qarşı mübarizə aparmaq daha çətindir olursa. Daha çətindir və bu da bir nəticədir ki, İmam Əlinin oğlu İmam Hüseyin Əl-Əsəlam da gəldi, onu kim öldürdü? Müsəlman cildinə girmiş həmin o bütpərəstlər, həmin Peyğəmbərin zamanındakı o bütpərəstlər ki, var idi, Peyğəmbərlə mübarizə aparanlar. Gəldilər bir gün müsəlman cildində Peyğəmbərin babasını öldürdü. Çox qəribədir acı bu. Bəli, bəli, düzdür.
Hətta deməli zahirən rivayətlərdə var ki, Peyğəmbər narahat halda oturmuşdu. Sahabələrindən biri soruşdu ki, ya Rasulallah, niyə narahatsız? Day, Məkkə fəth oldu, dediyimiz kimi, hər şey düşdü qaydasına və İslam bu qədər yayılıb. Ve insanlar sevə-sevə, dəstə-dəstə İslam'a gəlirlər. Dədə Qorqud da özür istəyirəm, deyir, hər şey yaxşıdır, toy, bisat, amma xəbərləri yoxdur, qabaqda nələr gözləyir. Bəli, düzdür, Həsən. Deməli, və bütpərəsti, müşrikli artıq yığışdı, hamı la ilahə illallah deyir, hamı namaz qılır, hamı Quran oxuyur. Bəli. Yəni, bu, böyük müvəffəqiyyətdir. Ya Peyğəmbər, bu müvəffəqiyyətə, bu uğura sevinmək lazımdır. Siz narahat oturmuşsunuz. Deyir, bir şey fikirləşirəm. Və deməli soruşurlar ya Rasulallah nəyi? Deyir fikirləşirəm ki, mənim ümmətimdən əlbəttə hamısı yoxdur, bir dəstə. Təbii ki, hər yerdə elə istisnalar var. Bir dəstə, mənim ümmətimdən bir dəstə. Deməli bütpərəst olmasa da, yəni hamı müsəlman olsa da, amma dünya pərəst olacaqlar. Dünya pərəst bütpərəstdən daha Betərdir, pisdir. Niyə görə? Çünki bu bütə pərəstiş edir, sitayiş edir. Bu yeri gələndə bütü üçün qurban da kəsir. Bu bütü üçün nəzir də deyir. Allahu Ekber. Bu bütünün Züleyxada var. Bax, qardaş əvvəldə Yusuf surəsini oxudu. Züleyxa xanım Yusuf peyğəmbərlə bir oxudu. Bütünün üstünə bir örtü sərir. Ki soruşur niyə görə? Deyir, xəcalət çəkirəm. Yəni, batil inanc da olsa, amma nə qədər inanca sadiqlik var, hörmət var öz batil inancına. Ha? Və batil də olsa, batil inancına bir vəfa var, həya var. Amma aman o həyası olmayan, hər yerdə belə deyək, hüzuru olan və hər tərəfdən onu görən Allahdan heç vaxtı xəcalət çəkməyən və dünyaya bağlanıb dünya tamahına görə, dünyaya hərisliyə görə o yerə gələ çata ki, hətta dediyiniz kimi imam qatili ola. İmam Hüseyn əleyhissalam kimi bir insanı qətlə yetirə. Nədən? Dünya pərəstliyin nəticəsi budur. Bəlkə də bütpərəstliyi də bu görsənməyib. Bu qədər cinayət. Amma İslamda zahirən müsəlman, amma batinən öz belə deyək, nəfsinə, öz qəzəbinə, şəhvətinə, tamahına xidmət eləyən insan onu o pərəstiş, dünya pərəstiş nə hala gətirdi, çıxartdı. Kərbəlada bir nümunəsi var, deyir İmam Hüseyn ağanın qızlarından birinin qulağından qarət eləyib açıb aparırdılar. Və o qarətçi ağlayırdı. Qız soruşur ki, niyə ağlayırsan? Deyir, bilirəm axı kimə təcavüz eləyirəm. Siz Peyğəmbər balasısınız, imam balasısınız, siz kəramət mədənisiniz, siz nübuvvət mədənisiniz. Gör, mən hara əl uzadıram? Deyir, niyə ağlayırsan? Deyir, sizi tanıyıram ona görə. Deyir, bəs tanıyırsan, sən niyə aparırsan? Deyir, mən aparmasam, başqası aparacaq axı. Allah. Yəni, gör, tamah, düşüncə insanı nə həddə gətirir, çıxardır. Bu kim idi? Bu Quran oxuyan idi də. Bu namaz qılırdı da elə. Yəni, bu həmin o adam ki, Allahın tanıyırdı. Peyğəmbərin tanıyırdı. O qarət etdiyi adamı tanıyırdı. Yəni, bunların hamısını tanıyırdı bu. Amma tamah. Amma dünya pərəstlik. Ona görə çox doğru qeyd elədiniz ki, həqiqətən də yəni bütpərəstlik bir başqa formada yenə də başladı davam eləməyə. Zahir elədi. Bəli, bir başqa formada çıxdı. Özünü göstərdi. Və o zaman belə göstərirdi ki, bütün qabağında səcdə eləyirdi, cansız taxtadan, daşdan bir parçanın qabağında səcdə eləyirdi, ona əl açıb dua istəyirdi, köməyini ondan istəyirdi. Bütpərəstlik əgər o zaman bu formada davam edirdisə, fərq eləmədi. Peyğəmbərdən sonra, Peyğəmbər də ona görə narahat idi. Və ona görə də Peyğəmbər də açdı ki, mən buna görə narahatım. Və hətta buyurdu ki, mən ümmətim üçün bir neçə şeydən qorxuram. Biri uzun arzulardı, biri də hərisliydi dünya malına. Bunlardan qorxuram. Düzdür, bütpərəstlik getdi dahi. Da bundan sonra 21-ci əsrdə çox-çox üzr istəyirəm daşa, taxtaya kimdir başa yan? Da bu dövr getdi, insanlarda o şuur
o həddə döyür. Şükür Allah'a formalaşır. Bir ölkələrdə qala deyil, meymuna sitayiş edir. Bəli, məsələn, buzova sitayiş edir. Onlar heç. Çox az. Bəli, çox az. Amma indi da bu cür intellekt səviyyəsi yüksək olan müasir 21-ci əsrin insanı belə deyək, öz bütpərəstliyini bir başqa cür göstərir. Və bu göstərici, o göstəricidən daha pis idi ki, Peyğəmbər də vaxtı ilə bunu fikirləşdi və o cür oturdu, narahat oldu və soruşanda da Peyğəmbər bu cür cavab verdi və nəticəsi də görsəndi ki, bu cür dünya pərəstliyin aqibəti bax bu oldu ki, o day dünya pərəstliyi insanda güc gəldi, o baxmaz qabağındakı imamdır. Baxmaz qabağındakı Peyğəmbərdir, nəcib adamdır, uşaqdır, körpədir. Ona baxmaz day. Çünki o onun belə deyə tamah gözünü elə tutub ki, o ancaq onun eşqinə, o məqsədə, o arzusuna, o istəyinə çatmaqdan ötürü nə desən eləyəcək və tarixdə də nümunələri görsəndir. Mən söz tapıram həqiqətən də, yəni o qədər adam pərişan olur həqiqətən də danışırsınız. Bu nəfs nəymiş, yəni insanı gör, nələrə məcbur edir. Dünyada, dünya tarixində, yəni bütün müharibələrin altında... Alimlərdən birinə hacı elə yazma düşdürür. Alimlərdən birinə sual verdilər ki, görəsən biz o vaxtı Kərbəlada olsaydı hansı tərəfdə olardıq? Yezidin tərəfində yoxsa İmam Hüseynin tərəfində? Çox gözəl bir cavab verir. Deyir ki, sənin vücudun Kərbəla, ağlın Hüseyn, nəfsin də Yezid. Bax gör, indi haradasan. Yezidin nəfsin tərəfindəsən, yoxsa ağlın tərəfindəsən. Ağıl deyənə əməl edirsən, yoxsa nəfs deyənə əməl edirsən. Yəni, buradan sən bilə bilərsən ki, Kərbəlada olsaydın, hansı tərəfdə olardın. Hər halda Allah Teala ki, bizi elə bu cür pak insanların öz sevdiyi, seçdiyi insanları elə bizə tanıtdırıb. Bu, böyük bir dənə neymətdir həqiqətən də ki, Allahın sevdiyi, seçdiyi insanları biz az da olsa tanıyırıq, sevirik, onları da qəlbimizdə ayrı yerləri var. Onların ziyarətinə gedirik, onlar üçün şad günlərinə şadlanıb, qəm günlərinə qəmlənirik. Bunun özü də böyük bir nemətdir, Allahın lütfüdür ki, Allah öz sevdiyini bizə də sevdirir. Seçdiyini bizim də qəlbimizdə seçir, yerin ayırır və hürmətimiz, məhəbbətimiz ona başqa cür olur. Yəni, bunun özü bir nemətdir ki, Allah Teala bu neməti heç zaman bizim əlimizdən almasın. Hacı, minnətdaram gözəl söhbətlərinizə görə. İcazə versəydiniz, artıq tamaşaçılar da intizardadır, sualı gözləyirlər. Mən sualı verəndən sonra artıq siz bir dua edərsiniz, hər kiniz dua edərsiniz, nəfəsinizlə, bərəkətli nəfəsinizlə verişimizi bitirərik. Əziz tamaşaçılar, diqqətli olun, sualımız belədir. Allah Teala Qur'an-ı Kerimdə özü buyurur, biz bu Qur'anı nazil etmişik, biz də bu Qur'anı qoruyub saxlayacaq. Bu ayə hansı ayədir, hansı surənin hansı ayəsidir? Bunu bizə yazıb göndərin. Qur'an oxuyanlar, Qur'anla ünsiyyətdə olanlar təbii ki, bu sualın, bunun bilirlər hansı ayə olduğunu, hansı surə olduğunu, ona görə də bizə cavabı hamıdan əvvəl o Qur'an oxuyanlar, Qur'anla təmasda olanlar verəcəklər. Və bir daha mən qeyd edim, hər verişdə bunu deyirəm. Bizim bu verilişimiz, Buşra Qur'an evi verilişimiz İntiraz televiziyasında yayımı gedir. Eyni zamanda da İntirazın Facebook səhifəsində yayımı gedir. Facebookda yazmamağınız lazımdır. Yəni, suallar Facebook üzərində yazılmamalıdır. Efirdə gördüyünüz nömrənin WhatsApp-ına göndərilməlidir. Bu halda cavab qəbul olacaq və hər kəsdən əvvəl ilk olaraq doğru cavabı göndərən şəxs bizim verişimizin qalibi olur. Və hacı, mən sizdən bir dua istəyirəm. Bu verişimizdə gözəl bir Quran oxundu. Müslim müəllim çox gözəl Quran elmləri, Quran sahəsində Quran müəllimidir və çox gözəl bir səsi var, qiraəti var. O qiraətdən sonra və sizin də bu bərəkətli söhbətinizdən sonra həqiqətən də bir başqa bir əhval yaranıb bu verişimizdə. İstərdim dua edərsiniz və verişimizi bitirək. Duamız, istəyimiz budur ki, Allah Teala Qur'anı həmişə bizim üçün uca eləyib və bu bir nemətdir ki, Allah bizə bəxş eləyib və biz Qur'anla təmasda oluruq, Qur'an oxuyanda sanki Allah bizlə danışır. Allah Teala inşallah bizi bu Qur'ansız eləməsin heç zaman. Dünyada və ahirətdə Qur'an bizim şəfaətçimiz olsun ki, qiyamətdə
Quran-ı Kerim deyirlər, həm şəfaətçi olacaq, həm də müəyyən insanlardan şikayet eləyəcək. Hər halda Allah Teala inşallah bu kitabı bizim üçün şəfaətçi eləsin və bu kitaba oxuyub əməl eləyənlərdən qərar versin inşallah bizi. Hacı minnətdarım sizə, Müslüm müəllim sizin də gözəl bir duanızı eşidək. Biz də hacının sözünə qüvvət olaraq Allah hüznün salamat eləsin inşallah gözəl nəsiyyət verir, nəsiyyətdən qidalandı. Biz də Allahdan istəyirik bu böyük neyməti bizə nəsib eləyib və bu neyməti qorumaqda bizlərə qüdrət versin, qüvvət versin və ömrümüzün axırına qədər bizi Qurandan və Əhl-i Beytdən ayrı salmasın. Allah hər bizdən razı olsun ki, bizi də bu cür gözəl verilişə dəvət etmiş. Amin deyirəm, tamaşaçılar da amin deyir. Allah sizin dualarınızı qəbul eləsin. Mən sizə minnətdaram, verişimizi bitirirəm. Allah sizdən razı olsun. Çox sağ olun. Əziz tamaşaçılar, artıq verişimiz başa çatdı. Hər birinizi uca olan Allaha əmanət edirəm. Sağlıqla qalın.